Yavaş-yavaş sevdim səni. Hər gün biraz da sevdim. Ən çox bu qış sevdim səni. Qarda, ayazda sevdim. Gör bir nə tez isinişdik. Havalar soyuyanda. Adamlar qalın geyinib. Ağaclar soyunanda. Qar altından baş qaldıran çiçək tək sevdim səni. İstisinə qızındığım ocaq tək sevdim səni. Hələ bu cür sevməmişdim ömrüm boyu heç kimi. Səni sevdim qar üstündə yem axtaran quş kimi. Qorxa-qorxa bu süb çağı, nə baxırsan göyə sən? Deyirsən ki, günəş çıxıb, qar əriyir deyəsən.